Seçki söz azadlığının, seçmə və seçilmə hüququnun əhəmiyyətli olduğu bütün cəmiyyətlərdə, dövlətlərdə bir ənənə kimi qorunur, ölkələrin konstitusiyaları ilə tənzimlənir və günün tələbidir. O cümlədən Azərbaycan üçün. Bu dəfə dərinə gedərək, qadınlara ilk dəfə səs vermə hüququnu verən ölkədən deyil. Müstəqil Azərbaycanın seçki tarixindən danışacağı, hansı ki 1991-ci ildən başladılan bu sistem günün tələbi, dövrün standartları və beynəlxalq təcrübənin özündə tamlıqla əks etdirir. Bu ilin fevralın 7-sində keçirilən növbədən kənar prezident seçkilərindən sonra parlamentində erkən buraxılması zəruri hal hesab edildi. Erkən seçkilər Azərbaycanın noyabrda ev sahibliyi edəcəyi Dünya İqlim Samiti ilə əlaqələndirildi. Ölkə başçısının müvafiq sərəncamı ilə seçki sentyabrın 1-inə təyin edildi. Növbədən kənar prezident seçkiləri kimi bu dəfəki parlament seçkiləri də daha fərqli önəm daşıyır. Bu dəfəki parlament seçkilərinin özəlliyi bütün Azərbaycanı əhatə etməsidir. İşğaldan azad edilən ərazilər üzrə 54 məntəqə fəaliyyət göstərəcək ki, burada da 42 mindən çox vətəndaş səs verə biləcək. 6478 məntəqə üzrə 6 milyondan çox seçici, onların 52% qadın, 48% isə kişi seçicilərdir. Qısası, parlament seçkilərində hər kəs öz vətəndaşlıq borcunu yerinə yetirməyə çalışacaq. Bu məntəqələrdən də 6343-ü daim məntəqələrdir. Amma qalan 135-i, demək, 5 günlük məntəqələr deyirik, orada bizim hərbi hissələr, sərhəd qoşunları, bir də cəzaçəkmə müəssisəsində olan seçicilərimiz üçün belə məntəqələr yaradılır. Amma bütün məntəqələrimizin hamısının demək ki, tələb eynidir ki, oraya müşahidəçilər üçün açıq olmalıdır. Bizim 600-ə yaxın demək beynəlxalq müşahidəçilərimiz var. Daxili müşahidəçilərin də sayı 112 mindən yuxarıdır. Bunların 63-65 minə yaxını demək ki, o 25 siyasi partiyanın müşahidəçiləri. İstər prezident, istər parlament, istərsə də bələdiyyə. Azərbaycanda seçki prosesi hər zaman beynəlxalq müşahidəçilərin diqqətində olub. Bu dəfə də belədir. Onlar seçkini təkcə Azərbaycandan deyil, web kameralar vasitəsilə istənilən ölkədə müşahidə edə bilirlər. Və bu, sırf Azərbaycan təcrübəsidir. Məntəqədə baş verən hadisələri izləmək üçün heç bir yerə müraciət eləməyə ehtiyac yoxdur. Heç Azərbaycana gəlməyə də ehtiyac yoxdur. İstənilən ölkənin, istənilən vətəndaşı Mərkəz Seçki Komissiyasının internet səhifəsinə daxil olur bizim saytımızda. O da azad, sərbəstdir və istəsilə oturub baxa bilər. Yəni ona görə biz deyirik ki, biz analog olmayan səviyyədə demək, bu aşkarlığı təmin etmişik, şəffaflığı təmin etmişik və sevindirici yenə deyirik ki, indi də ondan ibarət. Web kamera təklifi təşəbbüsü cənab prezidentin təşəbbüsü. O ki, qaldı səs vermə prosesinə. Səs vermə prosesi isə olduqca sadədir. Məntəqəyə daxil olduqdan sonra ilk olaraq sizin daha öncə səs vermədə iştirak edib etmədiyiniz yoxlanılmalıdır. Növbəti mərhələdə isə komissiya üzvlərinə yaxınlaşırsınız, öz şəxsiyyət vəsiqənizi təqdim edirsiniz və daha sonra ünvanınızı səsləndirirsiniz. Siz də Sonrakı mərhələdə isə məntəqə sədrinə yaxınlaşırsınız, öz bülteninizi alırsınız, kabinə yaxınlaşıb istədiyiniz namizədə səs verirsiniz və sonda prosesi burada yekunlaşdırırsınız və bülteni qutuya atırsınız. Geri gəlmişkən, parlament seçkilərində öz səs vermə hüququndan istifadə etmək istəyən fiziki məhdudiyyətli vətəndaşlarda nəzərə alınıb. Görmə məhdudiyyətli şəxslər üçün bütün məntəqələrdə seçki bültenləri Braille əlifbası ilə olacaq. Həmçinin 2500 məntəqədə panduslar quraşdırılıb. Nərmin Kərim, Çingiz Gəniyev, Elvin Qəhrəmanov, Astava Xəbər.